Bu dünya çempionatında iştirak edən ən bahalı 10 heyət. Fransa. Fransa birinci yerdədir. 1.52 milyard avro dəyəri var heyətin. İngiltərə. İngiltərədə ikinci yerdədir. 1.36 milyard avro dəyəri var. Üçün tapsan İspaniya. 1.22 milyard avro dəyəri var İspaniya. Dördüncü yerdə. Belə də optimal variant deyil amma Braziliya deyəcəm. Braziliya 6-cı yerdədir. 923 milyon avro dəyəri var heyətin. Onda Almaniya. Almaniyada 5-ci yerdə 947 milyon avro dəyəri var. Yəni dördüncü yerdə kim ola bilər ümumiyyətlə? Argentina. Argentina. Hə. Argentina 8-ci yerdədir. 782.5 milyon avro dəyəri var Kim heyətin. oldu dördüncü yerdə? Yaxşı, 7 yəni 9 deyək. Hollandiya. Hollandiya 7-ci yerdə 804 milyon avro. Yox, deyəm mən dördü tutacağam. Portuqaliya dördüncü yerdədir. Bəli, 1 milyard avro dəyəri var. Belçika. Belçika 10-cu yerdədir. 547.5 milyon avro dəyəri var. 9-cu yerdə hansı milli komandanın qərarlaşdığını bilirsinizsə, şərhdə bizimlə paylaşın.